Azərbaycanın vətəndaş cəmiyyəti qurumları Ermənistanın minalanmış ərazilərin xəritələrini Azərbaycana verməməsi ilə bağlı beynəlxalq təşkilatlara müraciət etdilər. 10 min kvadratdan böyük çox ərazimizdə minalanıbdır. Partlayan və partladılmayan hərbi sursatlarla çirkləndirilibdir. Təxminən 40-a yaxın mülki insanlar minaya düşüblər və bu son dövrlərin statistikasıdır. Azərbaycanda minaya düşənlərin sayı 3000-ə yaxındır. Son döyüşlərdə olan mina qurbanlarını hələ qeydə ala bilməmişik, çünki onların qiymətləndirilməsi, əlilliyinin təyin olunması prosesi gedir. Bu 3000 nəfərin 525 nəfəri həlak olur. Bizdə təkcə həlak olanların sayı Ermənistanda minaya düşənlərin sayına demək olar ki, bərabər. Çox dəhşətli bir silah növüdür. Ona görə də biz qətiyyətlə tələb edirik ki, Ermənistan minalanmış ərazilərin xəritələrini versin. Qeyd olundu ki, ərazilərin bərpası və məcburi köçkünlərin regiona qayıtmasında birinci problem ərazilərin minalardan təmizlənməsi məsələsidir.